kanala abone olmalı ve bildirişler açmayı unutma. Kamera. Aç. Oy yavaş. Allah doğru. Doğru. Uf. Aç otur da. Kamera, kamera mı? Uf. Aç kadın. Nizeye geçtim. Kamera. Ola buna bak. Uf. Uf. Ne oldu la? Aa. Aa bu neler elədi nizən götürdü. Silahı boş verin, əl və yaxa. Əl və yaxa. Əl və yaxa qoymaq olmaz. Xıra baxa. Silah götürmə. Uy bilə, başımda qaldı ala dəmir. Yox, yox. Gəlmə. Silahsızı vurmazlar, qaçanı qoy. Uy, uyma qardı ala. Vurma, vurma, vurma. Və yedəkçi vurarlar ey. Niyə vurma? Uf. Uf, uçuttum ala. Tike tike doğradım. Şere bu öldün he. Ve oyundan attı sen diye sen ona göre. Geldim ha. Sakın içindeyim. Ne tari? Tövbe tövbe. İki kişiler mi? Onun neyinedin? Bilmiyorum. Uzaklar attın. Bu ne de? Buraya ne gücündedir? Oy bu la. Ne tari? Sürücü başakı düştü. Başım gitti. Klubda ya bak klubdan doğradım. Gel buraya. Gel. Gel. Bu lazım ben bozsam burada. Yeah boy. Çok muhteşem bir şey var ya. Bu fark var ya. Çok güzel olacak. Beyler. Ay bile doğardın o ne o ne hareket idi ama. Ah. Valla. Ah. Sen ne yaptın yedi? Ay. Oo, əsrəm eləcə. Daha yerdə deyəsən öldürdüm səni. Təşəkkürlər, təşəkkürlər. Bax, xilas elədim e səni. Gəl. Bilmədim başqa şey yaptım. Gəlin bəylər, gəlin. Oyunun teması zordu. Ala dünyanın da iyi bir çat verdin. Ala, ala. Bak o gözlə məsələn xilas eləyəcəm. Yox. Xilas eləyəm mə bax. Mən bu qaranlıq. Xilas eləyənlərmə bax. Psycho məsələn bəsə xilas edim. Ayıb olsun. Sonuç mən qarışdırdım. Gördünüz o hərəkəti? Patkat verdim bilet altdan. Hava yeni yıxdım kimsə. Hava bu klubdaya bax yazıq. Aşağıda sifan oluram hə. Klubdanın başı getdi ala. Cabra. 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 Ax. Ax. Sarı dolaşsın. Ax. Cəsir səni bilet ala. Oh. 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 Mən də getdim. Get bilet get. Klubdaya bax hələ qırıl hə burada. Düş get burda. Klub doya bak. Ben de derim bu bomba oynayandı da yani. Ben Psycho bilmeden da, da, öldüm. Gitti. Aha. Han ben öldürdü ya beni. Aa göz. Bir dakika vurmayın. Biriniz gelin bura. Gelin bura. Bir şey yok dersen. Klub doya bak. Gitti. Abla bak güleşirik. No. Gör güleşmeye. O bile ona dala. Ona rezin it götümden çıktı. Aa yok iki nefer silah xeyir eləmir. İki nəfərli silah. Valla zırıq zırıq oldu. İki əlli silah da burad. Gəlin. Gəlin. Qoşa tapanca. Ey qoşa tapanca nədir ala qoşa. Ən geçə. Ən geçə. Getdi klubda. Klubda getdi. İndi əlinin növbəsidir. Əli də getdi. Yox getmədi ala. Hop şop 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 şop. Ayım God of War bullet. Wow. Bak yeni God of War'ın silahlarını oxşayacağım. Oh getdi. Mən getdim ha. Getdi bilet, gel klubda. Oh oh, God of War bilet. Ha, getdi. Yavaş. Gel gözlüyün, qoşa silahımı götürüm. Ah, hey, oh, ayıp deyir uşaqlar. Yeri sürünün mü? Oh, bir dənə qoydum. Uf, getdi klubda. Uf, iki yere bölündü. Vurma. Gördün? Klubdan taxdım şeye. Şişə deyəsiydim, şişə taxmadım. Arda qalan mənəm. Ay, yox, mənim silahım. Uf, getdi. Uf, getdi. Sən əlini almaq lazım bunu təzə. Uf. Dik gedin bu lədim. Ox, klubdan götürünən nədə dəydisə. Gəl, gəl, gəl bura, gəl bura, gəl bura, gəl.
Cızık. Oy be. Çek de oca. Buna bak. Oooo. Öldüm. Ölüm bled ikinizde. Ölmem ki. Gözüm. Ölüm bled ikinizde. Hep gözde durar. Deyersen öldüm ama. O yok. Bekten sonra ölmem de giyerde. Ne babatla la bu. Gavra. Klub. Haa silinir ölende kaldı. Uf. Oooo. Açı. Yeni silah götürme. Yeni silah götürme. O kıraktan kasa kasa gelişi silahını götürsün. Tabii ki. I like it, Kaji. Uf. Oooo. Hepsi o evi silah mühteşemdi. Uf. Getdi Klopto. Klopto'nun başından ilişdi. Sürürüm özümden pox kimi. Şak. Oooo. Şakın duramadı mi? Uf. Klopto taktım yine silah. Klopto'nun təsarifatı getdi. Klopto şeylə döyür məni indi. Kəşəməklə. Köməklə. Əlim qoxdan ölmədim. Aa kişi, əl demək... Buna bax. Sən xilas edəcəm, Murad. Çox kürtü, yer əsdənirsən. Aya, yox, yox, yox. Bilə. Klopto'ya bax, buna bax. Anı Klopto. Arda mənə gəlir. Murad. Tələsməmək lazımdır. Siz əmək yenə. Əlim buradadır, gə götür. Bab da burada qavağımda. Uf, qat qat. Çox pis. Ortaqda qala mən oldu. Qat fərdən, yıxlasım deyək. Nə deyirdin? Oo. Nə deyirdin? Ölmədim. Mən qadaf var, bilət. Nə olsun, lütəm. Gəl. Gəl, bləd. Uf, ay blə. Gəl yuxarı, gəl, gəl. Möhtəşəm idabım. Adam götürün onu. Klopto yaxınlaşmaq istəmir. Mən geçdim, yox! Yes, tez onu. Bir ayaq, bir ayaq. Bir ayaqla. Mən sən biləm istəyir yıxacam, gözə. Bir ayaqla, niyə? Səbədən patqat gedəcəm, kiyə görmə. Ona bax, belə sümüyüm var mənim. Bu sümüyə belə çıxıb. Arda sən, gəbrə. Oy, bunu o, tulama olur. Nova təkliflər, yə. Təkliflər, yə. Oy, bilə. Yax, yax. İnsan gəbrə. Oy, bilə. Yax, yax. Noob, noob bled. Daha sən yana gətdim özü. Ay, yox, götürmə. Di get bled, di get bala. Bala, di götürmə. Nə tər qoydum sən bağırsaq. Götündən nə tər qoydum sən bağırsağın çıxdı yəcə. Gördüm. Buna klubdan ağır. Bu nə taktik adamıq. Bu nə taktik adamıq. Fırlanır, dolanır. Oh, bağırsağım çıxdı. Bağırsağıma bak. Bağırsağa bak, qoy screenshot hamı verin. Bağırsağa sevinən uşaq. Burad, belə bağırsaq görmək istəyirsə, gəl bir dənə qoyum sənə yenə. Sən kimi görmək istəyirəm? Burad, eyni rəhdədir. Uf, Allah silahlara getdi. Yox, yox. Gəl bura. Ay bilə, silahım getdi. Əyib yox, mən səni öldürmək üçün mənə o silah lazım deyə başa düşsən. Səni Livoy silahla öldürərəm. Elə klub da onda. Özü öldü bu söz deyib.